Sənin nəğmələrin səs harayı yox, həsrət göylərtisi, iç harayıydı. İlahi sevgiylə dop dolu qəlbin sultan səccadəsi, gül sarayıydı. Azərbaycan xalqı musiqi sevər xalqdır. Musiqi ilə xəmirləri yoğurulubdur. Mən onların məhəbbətini gözlərindən almışam. Özümü boşlu bilmişəm o xalqı. Onlar için yaşamışam. ...1922 yıl oktyabrın 20'sinde... Bakının Mirzə Fətəli küçəsində yerləşən bu evdə Feyzullah kişinin bir qızı dünyaya göz açdı. Körpənin adını Şövkət qoydular. Payızda həyata qədəm qoymasına baxmayaraq, sanki siması bahar təravəti ilə yoğrulmuşdu. Feyzullah kişi həyat yoldaşı Hökmə xanımın tar çalmağından fərəh duyurdu. Uşaqlarına da musiqi savadı verməyə çalışırdı. Böyük oğlu Ələkbər tar, kiçik oğlu Paşa qaval çalırdı. Amma qızı Şövkəti, ata müğənni görmək istəyirdi. Hökmə xanımın tarından süzülən təranələr balaca Şövkəti də musiqiyə böyük həvəs oyatdırdı. Bir müddət sonra Hökmə xanım qızını kəmançı sinifinə verir. Elə ilk gündən kəmançı çalmağa meyilli olan Şövkət dərslərə böyük həvəslə gedir. Ancaq arada bir xalq mahnılarını zümzümə etməsi, səsindəki məlahət onu dinləyənlərin diqqətini cəlb edirdi. Onun dağ çayı kimi çağlayan səsi evlərin pəncərələrindən küçəyə yayılırdı. Şövkət oxuyurdu, qardaşları isə onu müşayiət edirdilər. Yeniyetmə Şövkətin ilk dəfə böyük səhnəyə çıxması təsadüfi, hətta özü üçün də gözlənilməz oldu. Anası Hökmə xanım, Əbilov klubunun nəzdində yaradılmış qadınlardan ibarət orkestrdə tar çalırdı. Hərdən bir məşqlərə Şövkəti də aparırdı. Birdən dirijorun gözü, uca boy, yaraşıqlı Şövkətə sataşdı. Dirijor ona məşqə gəlməyən müğənnini əvəz etməyi təklif etdi. Bu onun üçün gözlənilməz oldu. Şövkət həmin gün gözəl bir xalq mahnısını məharətlə ifa edir. Şövkətin səsinə valeh olan dirijor heyrətini gizlədə bilmir. Hökmə xanım, sənin xəzinən varmış ki, bu qızdan müğəyyət ol. Yaxşı yadımdadır. 1937-ci il idi. Müəllimlər evinə getmişdim. Klubun eyvanında gəzirdim. Birdən elə gözəl bir səs eşitdim ki, yerimdə donub qaldım. Səs məni sanki özünə çəkirdi. Yavaş-yavaş gəlib klubun qapısını açıb içəri boylandım. Gördüm, pəncərənin qabağında, yanında kamança bir qız küçələrə su səpmişəm mahnısını oxuyur. Onun səsi o qədər xoşuma gəldi ki, dayanıb bir xeyli qulaq astım. Nə gözəl səsin var sənin, qızım. Çox sağ olun. Təbrik eləyirəm. Bəs adın nədir? Adım Şövkətdir. Şövkət. Yaxşı, bəs burada nə edirsən? Mən kamança çalmağı öyrənirəm. Kamança? Sənin çox gözəl səsin var. Belə səslə sən gərək oxuyasan. Bizim kəndlilər evində gözəl bir ansamblımız var. Gedək o ansambla yazdırım səni. Oxuyarsan orada. Bilmirəm. Atamdan icazə alım, gələrəm. Lap yaxşı. Atandan soruşarsan. Onu dəvət edən bu insan yazıçı Akşın Babayevin atası Əli Sattar Babayev idi. 1937-ci ilin axırlarında Respublika Həmkarlar İttifaqının Bakı şəhəri üzrə bədii üsfaliyyət kollektivlərinə baxış keçirilirdi. Baxışda Şövkət Ələkbərova və Gülağa Məmmədov çox böyük uğur qazandılar. 1938-ci ildə isə opera teatrında yekun konserti keçirilir. Bu, Şövkətin həyatında əlamətdar hadisə olur. Şövkət oxuduğu Qarabağ şikəstəsi ilə hamını heyran qoyur.
Konsertten sonra onu təbrik edənlər arasında görkəmli bəstikar Üzeyir Hacıbəyli də vardı. O şöhrətin çıxışından məmnun olduğunu söyləyərək tövsiyə və təkliflərini bildirir. Səsin də yaxşıdır, oxumağın da, səhnə davranışın da. Bütün bunlar sənin yaxşı müğənni olacağına zəmanət verir. Amma arxayınlaşmaq olmaz. Ona görə də qızım, mən səni filarmoniyada təşkil elədiyimiz 4 səsli xorda məşğul olmağı məsləhət görürəm. Belə bir böyük şəxsiyyətlə daima təmasda olmaq, onun qeydlərini və nəsiyyətlərini eşitmək gənc müğənni üçün böyük sənət və həyat məktəbidir. Beləliklə, gələcəyin sevilən müğənnisi Şövkət Ələkbərova peşəkar ifaçılıq sənətinə Üzeyir bəyin yaratdığı xordan başlayır. 1938-ci ildən 1945-ci ilə kimi filarmoniyada mahnı və rəqs ansamblının solisti olur. O burada böyük potensial imkanları olan müğənni kimi tanınır. Məlahətli və yapışıqlı səsi, ifa manerasının təzəliyi musiqi həvəskarlarının nəzərindən yayılmır. Gənc Şövkət anlayır ki, peşəkarlığını artırmaq üçün mütləq musiqi təhsili olmalıdır. Ona görə də 1938-ci ildə sənədlərini Bakı Musiqi Məktəbinə verir. Burada Hüseynqulu Sarapskinin sinifində muğamların, xalq mahnılarının sirlərinə və incəliklərinə yiyələnməyə başlayır. ...1941. il, iyunun 21-i. Bakıdan Moskvaya gedən qatar. Bir vaqonda deyib gülən, çalıb çağıran sənət adamları Moskvada keçiriləcək İmum İttifaq müsabiqəsinə gedirlər. Onların içində Şövkət də vardı. İlk peşəkar yaradıcılığı qanlı qadalı müharibə illərinə düşür. Geniş, ışıqlı konsert salonlarını soyuq, ölüm dolu səngərlər əvəz edir. Hamı kimi onun repertuarı da dəyişir. Öz mahnıları ilə döyüşçüləri mübarizəyə, qələbəyə səslənir. Yaman çətin dövrləri idi. Döyüşçülər qarşısında hər mahnını oxumaq olmurdu. Yadımdadır, Naftullu Qi xəstəxanasında mən Mənsuriyə oxudum. Yaralı döyüşçülər xana eşq olsun, xana eşq olsun deyə dönə-dönə alqışladılar. Məndən sonra Şövkət xanım çıxış eləməli idi. Nisbətən təcrübəsi az olduğuna görə mən ehtiyat elədim. Dedim birdən qorxub büdürəyər, əskərlər qarşısında biabır olar. Sən demə səhv eləmişəm. O elə oxudu ki, səsi bir anın içində hamını sehirləyib ələ aldı. Əskərlər heyranlığından bir mahnı da oxuyun deyib alqışlayırdılar. Mən məəttəl qalmışdım, ona baxıb fikirləşirdim. Elə gözəl səs olan müğənninin heç nədən qorxusu yoxdur. O vaxtlar Şövkətin qardaşları Ələkbər, Paşa, Bağır da cəbhədə idilər. Ağır müharibə illərində o müğənni kimi yetişdi. İnsan kimi bərkidi. Musiqi aləmində parlamağa başlayan Şövkət eldə obada şöhrətlənir, xalqın sevimlisinə çevrilirdi. Əfsuslar olsun ki, o dəhşətli illərdə oxuduğu gözəl mahnılar ancaq yaddaşlarda qaldı. Müharibə bitir. Qardaşları Bağır, Paşa qayıdır. Ələkbərdən isə qara kağız gəlir. Ondan nişanə qalan balaca valideni Şövkət xanım 8 aylığından öz yanına götürüb qızı kimi böyüdür. Müharibədən sonra Şövkət filarmoniyanın solisti kimi fəaliyyətə başlayır. Elə ilk gündən onun konsertlərinə axın-axın dinləyicilər gəlir. İfasında mahnıları ürəklərinə köçürürdülər. O illər ki, mən başlamışam, 39-50-ci ilə qədər çox böyük müraciəti olub cəmaatın müqamatı. Müqamsız konsert biz təsəvvür eləmirdik. Filarmoniyada bizim konsertlərimiz olurdu. Cəbbar Qaryağdından tutmuş, Zühfər Gözəlov, Xan Şuşinski, onlarla başlamış. Şəhnaz oxumuşam,
Dalıcan da bir mahnı okumuşam, getmişim çağırıblar. Korman cemaat talep ediyor ki, seygah, tezden seygah başlıyor. Görüp vefasını Dilber Nigah'a sevdik sevdik. Artık bestekarlar ona müracaat etmeye başlıyor. İşitmektir ah benim bir defacık sevgilim. İşitmektir ah benim bir defacık sevgilim. Şevket Alekberova'nın 1945-50. İller repertuarı zengin ve çok çalarlıydı. Konsert programında muğam, təsnif, halk mahnıları, nəğmələr, Zaqafqaziya ve dünya halklarının mahnıları üstünlük təşkil edirdi. Şövkət Əlikbərova teatr tamaşalarına da mahnılar oxuyub. 1953-cü ildə rejissor Adil İskəndərov Nazim Hikmətin Türkiyədə piyesini Azərbaycan Akademik Dram Teatrında tamaşaya qoymuşdu. Tamaşanın musiqisini yazan Cahangir Cahangirov Şövkət xanımın səsi üçün Ayşə mahnısını bəstələmişdi. Tofiq Quliyevin yazdığı Qızıl Axtaranlar Aprettasında ilk bahar mahnısı da təkrar olunmaz ifadadır. Mən aşıq bəndən Bülbüləyəm bəndən gül, xəstəyə bağlı bəlacım bir şimdi. Min 1959-cu ildə Moskvada Böyük Teatrın səhnəsində Azərbaycan İncəsənəti və Ədəbiyyatı 10 günlüyündə konsertin sonunda Şövkət xanım öz məharətini göstərdi. Müğənninin çıxışları bütün tamaşaçıları vale etmişdi. Mən əgər sənətdə yüksəlmişəmsə, bir balaca özümə hürmət qazanmışamsa, yüksək sənət zirvəsinə çatmışamsa, bunlar hamısı mənim bülbülə olan məhəbbətimdəndir. Biz elə gün olurdu ki, çox vaxtı konsertə bir yerdə düşürdük. Gəlirdim bir gizlin görüşədə özümə yer tapırdım, bülbülə qulaq asırdım. Bülbül dedi ki, mən görürəm ki, sən çox yaxşı gələcəklə ümid bəslədiyin müğənnisən. Özündən müğənnisən, səs və yaxşı fikirdir. Mən ondan sonra bütün ciddi öz repertuarına yanaşdım. Yüngül mahnılar oxumadım. Ondan sonra hər bəstəkar, gələn bəstəkarı qəbul edəmədim, götürmədim. Mən Səməd Vurğunun şeirlərinə, qəzəllərinə o qədər vurğun oldum ki, elə vurğunun bir şeiri çıxan kimi mən onları hökmən ifa eləyirdim. Mənim yaxşı yadımdadır ki, Seyid Rüstamov oxu gözəl mahnısını onun 50-lik yübreyinə bəstələmişdi. Mən inandırım sizi məşqlərdə, gözüm yaşarırdı, axır bir gün Seyid mənə acıqlandı ki, Şövkət mən də dəli ilirsin, ürəyim tutur, sonra saatlarla özümə gələ bilmirəm. İşləyək, hazır eləyək, yübrey gecəsi çətinliyə törətməsin bizə. Amma mən elə bilirdim ki, Səməd özü iştirak eləyəcək yübreydi, onu ki görmədik. Səhnə açıldı, orkestrlə mən oxu gözəl oxuyanda hər biletdən sonra alqış gedirdik. Mənim elə mahnılarım var ki, onları müğənnilərimizdən Şövkət Ələkbərova və Gülağa, ancaq yalnız bu ikisi bu mənim mahnılarımı ifa eləyir. Gülağa Məmmədov mənlə hər ikimiz bir gündə sənət atılmışıq. Bir gündə çıxış eləmişik opera teatrında. Orada bizim hər ikimizi Üzeyir Hacıbəyov çox bəyənib
Ve bizi sənətə, məni filarmoniya, Gülağa Məmmədov isə radioya bir hədiyə kimi vermişdi. Biz sənətə atılan illərdən Asaf Zeynallı adına musiqi məktəbində Muğam sınıfında oxumuşuq. Demə, Səməd Vurğun gəldi gedərdi, unutma. Mən Şövkət xanımla 1938-ci ildən demək olar tanışım. Müəyyən bir vaxt qonşu olmuşam. Bir mülkdə, bir binada yaşamışam. Onun bir sənətkarlıqdan başqa, bir insan kimi də, bütün dostluqda da, yoldaşlıqda da, ailəsində də çox böyük təvazökar, çox böyük ürəklə sənət dostları seçmişdir. Şövkət xanım bir müğənni kimi bizim yaradıcılıq ünsiyyətimizdə iştirak eləməyib, o bir müəllif kimi də bəlkə də iştirak eləyib. Cəfadan yar usanmaz mı, usanmaz mı? Fələklər yandı ahimdə, muradım şəm yanmaz mı? Muradım şəm yanmaz mı? Mən Cəhəngir, Cəhəngirəvi gənc yaşlarından tanıyıram. Çünki Üzeyir Hacıbəyovun xorunda Cəhəngir işlədiyi vaxtda mən də orada işləyirdim. O gənc yaşlarından mahnı bəstələməyə başlamışdı. O vaxtdan mən Cəhəngiri daxilən onun istedadına vuruldum. Sorun kim bu nə sövdadır, bu sövdadan usanmaz mı, bu sövdadan usanmaz mı? Söylərəm, söylərəm, söylərəm. Şövkət xanım ifasında səslənən mahnı tez yadda qalır və daim səslənir. Şəxsən mən də özümü xoşbaxt hiss edirəm ki, mənim bir sıra mahnılarımın ilk ifaçısı Şövkət Ələkbərov olmuşdur. Tofiq qəribə bir bəstəkar. Elə bilginən ki, oturub təzə bəstələdiyi mahnını elə su kimi çalır ki, elə bilginən ki, bu mahnı 10 illərdən bəri yazılmış və əzbərlənmiş mahnıdır. Onun üçün mahnı yazmaq su içmək kimi asan bir şeydir. Hansı filmə isə mahnı yazılmışdı? Mən xaric səfərində idim, mən olmamışam deyə Tofiq başqa bir müğənniyə müraciət edibdi. Bunlar orkestr öyrənir mahnını, müğənnini çağırır, bir neçə dəfə müşkəliyi. Müğənni gəlir, nəsə ritmi tuta bilmir. Tofiq mənim yoldaşım Lətif Səfarov kimi rejissor, ondan qardaşlıq olubdur. Zəng eləyib ki, yaşı, sənin bu xanımın Şövkət haçan gələcək, deyib ki, sabah gəlir. Elə samolyotdan düşən kimi gördüm ki, Tofiqlə Lətif dayanıbdır. Oturduq maşına, bir baş kino studiyaya. Bir çaldı, iki çaldı, dedim yazın. Elə birinci dəfədən mahnı alındı. O qədər mən tutdu qollarımdan, Tofiq sirkələdi. Lətif deyir, ay bulan qızın qolunu çıxartın. Bütün orkestr durdu ayağa, hamısı başladı mənə təşəkkür eləməyə. Aşdalar yetişir dərdə.
tez ol. Dostlar için sen onu gönder tez ol. Dostlar için sen onu gönder tez ol. Öyle senetkarlar var, hamısı ki Azerbaycan halkının yaddaşında ebedi yaşayacak. Ebedi yaşayan senetkarların içerisinde xüsusi yeri olan Şövkət xanım Ələkbərovadır. Ve senetkarlar, yani bestekarları nəzərdə tuturam, hamısı çalışardı ki, onun təzə yazdığı əsəri Şövkət xanım oxusun. Ümumiyyətlə, Şövkət xanımla bizim maraqlı görüşlərimiz kinoyla bağlı olub. Mən bir kere geldim Şövkət xanım, Moskvada 26'lar filmine bir dənə tango yazmaq lazımdı. Ve dedim ki, Moskva'ya gelersiniz mi? Orada bir mahnını yazmak lazım. Dedim, benim gözüm üstte. Derdi ki, bunu dar, şarap getir salgın. Söyle ben neyleyim, sevdirerek. Kısa bir müddetten sonra, Nariman Narimanov hakkında Ulduzlar Sönmür, bu film Moskva ile Azerbaycan arasında çekilirdi. O devrin tangoları esasında yazılmış musiki lazımydı. Kendi geldim Şövkət Hanım'ın yanına. Şövkət Hanım, kendi bir mahnı var, buna göre Moskva'ya gidersin diye. Sana kurban olum. Geldi Moskva'da yazdık. Şövkət Hanım etalon seviyede okuyan müğənniydi. Onun məlahətli səsini hamını özünə cəlb edən qızıl gülə bənzədirdilər. Özünü dünyaya sevdirən Şövkət Ələkbərova qastrol səfərlərində Azərbaycanı və Azərbaycan musiqisini dünyaya tanıdıb. Mən bir çox xarici ölkələrdə olmuşam. Müxtəlif dilli, müxtəlif zövqlü tamaşaçılar qarşısında çıxış etmişəm. Hər yerdə də Azəri musiqisinə sonsuz maraq, böyük məhəbbət görmüşəm. Mən İrana yola düşərkən çox həyəcan keçirirdim. Axı bu mənim həmin ölkəyə ilk səfərim idi. Tehranın Nəsr teatrı hər gün adamla dolu olurdu. İranlılar Azərbaycanın xalq mahnılarına böyük həvəs göstərirdilər. Şövkət xanımə mən qulaq asandan sonra həmən sənətə bənzər sənət ürəyim istəyir, qulaq asmaq istəyirəm. Şövkət xanım haqqında ümumiyyətcə nə ola heç danışmaq olmayıydı. Nə qədər yaxşı danışsaq, Şövkət xanımı olduğu kimi biz deyə bilməyəcəyik. Şövkət xanım bizim musiqimizdə elə bir iz buraxdı ki, onu heç kim əvəz eləyə bilməyəcəkdi də. Şövkət xanımla xarici qastrollarda, demək olar ki, elə bildiyinə Cibritin Antarktidadan başqa həm yerdə olmuşuq demək olar. Çox yerlərdə olmuşuq. Şövkət xanım üçün tapotu yıxırdı, başqa millət Azərbaycanlı. Hamı onu sevirdi. Sənəti gəldi, Şövkət xanım sənət kimi yaşatdı. Şövkət xanım oxuduğu cümlələri mən kemançıda qaytarırdım özünə. Ağlayırdı ona. Öz malıdır da, öz malıdır. Hiss edirdi ki, o necə oxuyurdu, onu da bilirdi mən ona qaytarımda ki, bax sən bunu oxudun. Nə bilim? Yenə bağlaydım, səni tez-tez görəydim, qələmə söz verəydim, hər gün bir yeni bir dəfə mənə bizdən gedən Moskva artistlərindən biri mənə sual verdi ki, Şövkət xanım, bizim belə az vaxtımız var istirahətə. Bu Habil Əliyev elə bütün vaxtı çalır. Bəs bu istirahət eləmək istəmir. Dedim, çünki o axtarışdadır. O sənətkar zirvəsindədir. O həmişə axtaracaqdır. Bəs tapmayacaq? Dedim, yox. Habil kamançanı yenidən həyata gətirir. Biləndə ki, böyük zülfümüzün oğludur, gəldi bizə,
oturdu piyanonun arkasında ve başladı mahnısını çalmağa. Benim bu mahnı o kadar aldı ki sözünü tuttu dedim. Bu istedat yaygın atadan gelip bu oğlanı. Bakı mahnısının bir neçə ifaçılardan biz eşitmişik. Ümumiyyətlə bu mahnının talihi uğurlu olub, lakin Şövkət xanımın ifasında bu mahnı daha da gözəlləşir. Səndən ayrı düşəndən köyüm dolu qəm olur. Bu canımda xəzəri yatıb dincə və Bakı qalı çizgi ayrı köndan bakım. Ben senin yanına kışta gelirdim, çiçeği aktarırdım, gezdim her yanı. Çiçeğe kaldırdım, gezdim her yanı. Her taraf beyaz kar, gül çiçek anı. Kapı bitip çekten, ahır ki derdim. Sonra söyledim ki, baharda sana bir deste bağlarım yaz günlerinde. Budur yola salıp dağlı kışına, senin görüşüne gelmişem yine. Gelmişem yine ya, senin görüşüne gelmişem yine. Gelmişem yine, senin görüşüne gelmişem. Niyazi mənə müraciət eləyib, xalq mahnıları, Qarabağ şikəstəsi, Sarı Bülbül, Ay Qara Qız mahnısı, Qara Gilə, onun notu alıb simfonik orkestrindən də oxuturub məni. Sən gələn yolay, Qara Gilə, kölgələr salaydı. Mahnı bu günümüzün, firavan günümüzün, gözəl xoş günlərimizin nümunəsidir. Mahnıda biz qəhrəmanlarımızı, keçmiş böyük sənətkarlarımızı, vətənimizi yaşadırıq, analarımızı yaşadırıq. Mahnı olmalıdır, amma yaxşı mahnı. Karlı bir zirve olsam, ağ buludum olaram. Derin hayala dalsam, ben sükutum olaram. Kemer olsam eğersem, seni yağıtçılara. Sarı yağıçlara, eğer denize dönsen, sahile çevrilere. Eğer denize dönsen, sahile çevrilere. Onlarca Azərbaycan bəstəkarları kimi Şövkət xanım mənim də mahnılarımın ilk ifaçılarından biri olmuşdur. 30-dan çox mahnımı Şövkət xanımla bir yerdə bərabər işləmişik. Onu deyim ki, Şövkət xanımla işləmək, oyuna mahnı yaratmaq
Çok böyle hoş olur. Şöcet Hanım dereler, çay, senin için ak çiçek ve başka mahnılarımın ilk ifaçılarından biri olmuştur. Evin ele bestekardı ki. 5 dakikaya ele senden söhbet eliyle görsün bir mahnıları. Onun mahnıları uzun iller ömür sürür, yaşayır ve çok kalbe giren mahnılardır. Sen güneş meniyse bir zerre kimi. Əslində aradakı bu muğam parçası mahnı bəstələnəndə ilk əvvəl olmayıb. Lakin ilk dəfə mahnı üzərində işləyərkən Şövkət xanım belə bir şeir parçasına ehtiyac hiss edib. Fikrini mahnının söz müəllifi Nəbi Xəzriyə bildirir. O da mahnının muğam hissəsi üçün belə bir sözlər yazıb verir Şövkət xanıma. Her saatin, her vaktin özünün hükmü var. Adam istiyor o vakti ancak lirikeyi kulağı atsın. Her günün, her feslin, her zamanın, her vaktin öz telabatı var. Ona göre de biz müğenniler, bestekarlar tutmuşuk cemaatin nebzini. Ne istiyorlar onu ifade ediyor. Seni her an gözleyerim, izleyerim pencereden. Bakışlarım bulak gibi akıp gider küçelerden. Değilsen ki, değilsen. Hanım Hatun Muhenne'nin ecazkar nefesiyle dile gelen bu sesler, indi musiki hazinemizin incilerine dönen lent yazılarında ölümsüzleşip. El içinde mehribanım, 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 mehribanım. Sevgilim tut elimden, gideyiz hükleye, rahatlık gezmeyelim ben, gideyiz hükleye. Hükümesin dizini, gideyiz hükümeye, hükümesin dizini, gideyiz hükümeye. Şövkət xanımın gördüyü ən mühüm işlərdən biri də gənc nəslin musiqi tərbiyəsi ilə məşğul olması idi. Azərbaycan muğamlarına dərin hörmət və məhəbbəti, 50 illik sənət yolunda qazandığı təcrübəsini böyük həvəslə öyrədirdi. Bu Nəcib xanımın simasında böyüklükdə təkrarı olmayan ana və müəllim məfhumları cəmləşmişdi. Şövkət xanım tələbələri üçün təkcə sənət yox, həm də insanlıq məktəbi olub. Bir müəllim kimi tələbkar, zəhmli olmasına baxmayaraq, tələbələri də öz müəllimlərini çox sevirdilər. Özüm haqqında danışmağı sevmirəm. Nəsə əvvəldən belədir mənim təbiətim, həcətim. Qoşdu bilirəm özümü xalqıma. Çünki onların məhəbbətini mən o qədər yüksək tutmuşam ki, mən onlara cavab verə bilməmişim. Şövkət Ələkbərova 1954-cü ildə Respublikanın əməkdar artisti, 1959-cu ildə isə xalq artisti fəxri adlarına layiq görülmüşdür. Xalqımızın və dövlətimizin diqqəti sayəsində Şövkət xanımın yubileyləri geniş formada qeyd olunur. O səhniyə özünə məxsus ifa tərzi və davranış qaydaları gətirmişdi. Bunlar onu sənət sirvəsinə ucaltdı və əl çatmaz etdi. 1990-cı ilin qanlı yanvar günlərini Almaniyada yaşadı Şövkət xanım. Ağır xəstə idi, müalicəyə getmişdi. Xalqının ağır günündə ona kömək etmək üçün elə xəstəxanada son qüvvəsini toplayaraq
xeyriyyə konserti vermək qərarına gəlir. Bunu ancaq güclü şəxsiyyət edə bilərdi. Şövkət xanım, böyük sənətkar olmaqla yanaşı, vəfalı ömür gün yoldaşı, qayğıkeş ana və mehriban nənə idi. Həyat yoldaşı tanınmış kino rejissor Lətif Səfərovla onları birləşdirən ülvi məhəbbət, hürmət, sənət yanğısına çoxları həsəd aparırdı. Lakin Şövkət xanımın taleyində olan acı zərbə, həyat yoldaşının faciəli ölümü bu möhkəm qadını sarsıtdı. Qızı Natellanın və oğlu Bəşirin sualları qarşısında qovrulan Şövkət xanım bir müddət səhnəyə çıxmadı. Qəlbində nakəm məhəbbət nəğməsi oxunurdu. Səssiz, səmirsiz. Dərdimi bilse öz dərdini Şövkət xanımın taleyində yeni bir ağrılı zərbə 46 yaşlı qızı Natella xanımın həyatdan çox tez getməsi oldu. Bu ağır sarsıntıdan bir il sonra 1993-cü il fevral ayının 7-sində qəlbi nəğmələrlə yorulan Şövkət xanım mələk kimi uçub getdi. Özümə Amma həmin vaxtlarda, ömrünün qurub çağında, Şövkət xanım Tanrıdan ən xoş hədiyyəsini aldı. Dünyaya gəlişi ilə nənəsinin yükü ağır olan ürəyinə sərinlik gətirən nəvəsinə Şövkət xanım öz adını verdi. Şövkət. Nəvə üçün bundan gözəl nə ola bilərdi? Bəlkə də ixtiyarında olsaydı, bu fədakar ana öz ömrünü büsbütün ona bağışlayardı. Ağımda səsinin qalıb nidası Heyif ki dünyada sən yoxsan mənə Nur günəşdən süzülər İz yollara düzülər İstəyirəm sənə Şövkət Ələkbərova sənət dünyasında parlayan nurlu dan ulduzlarından biridir. Hələ çoxları bu ulduzun nuruna qərq olacaq. Əsl sənət və bu sənəti yaşadan böyük sənətkarlar heç vaxt ölmür. Nə qədər ki xalqımız və musiqimiz yaşayır, Şövkət xanım onun təkrarsız səsi, gözəl avazı yaşayacaq, gələcək nəsillərə örnək olacaq. Oxur şəkər, qoy səsin ürəklərdə kaman kimi titrəsin. Oxur şəkər, qoy səsin ürəklərdə kaman kimi titrəsin.